Salam əzizləyicilərimiz, Qalan Yusuf xüsusi buraxılış efirdədir. Sizinlə studiyada mən Mirzə Hüseynovdur və təbii ki, bugün dünyanın diqqət mərkəzində olan məqama toxunacaq. Söhbət Türkiyənin Barış Pınarı əməliyyatından gedir. Əməliyyatın adı Barış Pınarıdır, dilimizə tərcümədə sülh yolu adlandırılır və hal-hazırda da qaynar nöqtə olaraq qalır bu ərazi. Belə ki, Türkiyə artıq sərhəd bölgədən də irəliyib, daxil olub, 30 kilometr dərinliyə qədər daxil olub və əməliyyatların ərazi baxımından, deməli, miqyası 120 kilometr radiusda və 30 kilometr dərinliyidə, yəni təqribən 3600 kvadrat kilometr ərazidə Türkiyə Silahlı Qüvvələri bu əməliyyatları aparır. Əgər Barış Pınarı əməliyyatının hərəkatının, mən deyərdim, böyük bir hərəkat sayılır, hərəkatının ilk günlərində, ilk iki günündə, daha doğrusu bir günündə və gecə və səhərə doğru artıq yalnız və yalnız hərbi hava qüvvələri ilə və artilleriya qoşunları zərbə endirirlərsə və daha sonra artıq Türkiyə Silahlı Qüvvələrinin quru qoşunları əraziyə daxil olub, Türkiyə Silahlı Qüvvələri həmin ərazidə bu hərəkatda ilk dəfə istifadə elədiyi silahlar var, reaktiv yayılım atəşi kompleksləri var, müxtəlif artilleriya qurğuları var, eyni zamanda müxtəlif növ əl silahlarından və zirehli texnikalardan istifadə edir Türkiyə bu hərəkatda və bu günləri Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar əraziyə gəlib, qaynar nöqtədə olub, döyüşlərin getdiyi ərazilərə baş çəkib və onu yüksək rütbəli şəxslər müşahidə ediblər və Hulusi Akar öz açıqlamaları ilə diqqət çəkib. Hulusi Akarın açıqlamasında çox maraqlı bir stat var, bildirilir ki, biz bu yola vətənimiz və millətimiz üçün çıxdıq və sona qədər mübarizə aparacağıq, lakin bizim Amerika Birləşmiş Ştatları və koalisiya qüvvələri ilə heç bir problemimiz yoxdur və onlara zərbə etmək planımızda yer almır. Ona görə də bu barədə narahatlıq keçirməyə bilərlər. Və geridə qoyduğumuz iki gün ərzində PKK və PYD terror təşkilatının qrupları müxtəlif istiqamətlərdə Türkiyə ilə sərhəd zonalarda Şanlıurfa, Aksatəpə və müxtəlif digər Alçıtəpə və digər istiqamətlərdə deməli, Türkiyənin yaşayış məntəqələrinə, mülki şəxslərə, sivillərin belə deyək, yaşadığı ərazilərə, mülki vətəndaşların yaşadığı ərazilərə minaatanlardan zərbələr endirirlər və zərbələr nəticəsində ötən günlərdə çox təəssüf ki, Türkiyə iki şəhid verib, deməli, onlardan biri 9 aylıq körpədir və bir nəfər kişi həyatını itirib, 46-dan çox yaralının olduğu bildirilir. İlk zərbələrdə 46 nəfər yaralanmışdı, daha sonra daha 50 nəfərə yaxın şəxsin yaralandığı bildirilirdi. Bu addımlarla PKK və PYD terror təşkilatının üzvləri, daha doğrusu rəhbərləri onlara kim liderliyə eləyirsə düşünür ki, Türkiyə bu hərəkatdan əlini üzəcək, yəni öz mülki vətəndaşlarının belə deyək, təhlükəsizliyini təmin etmək üçün bu hərəkatdan əlini üzəcək, lakin Türkiyə sonuna qədər davam edəcəyini bildirir. Əraziyə artıq ağır zirehli texnikalar da gətirilib. Türkiyə əsasən quru qoşunlarında Kobra tipli zirehli patrul döyüş avtomobillərindən, eyni zamanda piyadanın döyüş maşınlarından və Leopard 1 tanklarından istifadə edir. Artıq Leopard 2-lər də döyüşə qoşulub, Leopard 2 tankları və Türkiyə özünün müxtəlif reaktiv yayılım atəşi komplekslərindən Sakarya 122 mm-li Sakarya reaktiv yayılım atəşi komplekslərindən istifadə edir. İndiyənə qədər artıq 400-dən çox terrorçunun məhv edildiyi bildirilir. 200-dən artıq hədəfə sığınacaqlara zərbələr endirilib və PKK terrorçuları, PYD terrorçuları geri çəkilməyə məcbur olublar. Öz sığınacaqlarını tərk edirlər və dərinliyə doğru geriləməyə başlayıblar. Türkiyənin rəhbərliyi isə, rəhbər heyəti isə və Müdafiə Naziri Hulusi Akarın da açıqlamasına görə Türkiyə sona qədər bu hərəkatı davam etdirəcək və özün istədiyi nəticəni əldə etdiyi zaman hərəkatı bitmiş elan edəcək. Bu qədər.